Salam əziz şagirdlər və absiriyentlər. Güvən 2023-cü nəşrin bilirsiz ki, mövzularının hamısını bir-bir paylaşıram və e, sınaq 1 istəyirəm onu da paylaşım. Elə həmən bu nəşirdədir. Deməli, səhv etmirəmsə, e, həqiqi ədədlər bölməsindən sonra gəlir. Yəni bir neçə mövzudan sonra, elə bil ki, sınaq bu işləməyiniz məsləhətdir. 12-yə böldükdə qismətdə 6, qalıqda 5 alınır. Ədədin rəqəmləri cəmini tapın. Deməli, elə bir ədəddir ki, 12-yə bölürsən, cavabda 6 alınır, qalıqda 5 alınır. Belə olanda biz 12-ni 6-ya vurub üstünə 5 gələcək. Cavab 77. Düzdürmü? 72 o da 5 70-dir. Deyir ki, ədədin rəqəmlərinin cəmini tap. Yəni 14. C variantı. 2-ci sual rənglənmiş hissəni tapın. E, onu da qeyd edeyim, bu mövzulardan hansında çətinlik çəkirsizsə, yendirəm. Bu mövzulara uyğun videolarımı izləyə bilərsiniz. Rənglənmiş hissənin sahəsi də. Burada bilirsiniz necədir? Baxın, içəridəki bütün C fiquru rəngləni, amma onun içində bax bu hissə A qalıb, düzdür? Və bu hissə nəyi bildirir? Aynanın vəyin kəsişməsini bildirir. O da deməli C-də aynanın vəyin kəsişməsini atıblarmış. Oldu nə? C variantı. Hesablama işini yəqin ki özünüz də edə biləcəksiniz və özünüzü yoxlamaq üçün burada A variantı alınmalıdır. Yəni onu özünüz elə yoxlayın bir. 4-cü tərkibində duz və su olan qabda məhlulda faiz duzluq faizi sabit saxlamaqla və duz və su əlavə olunur. Qaba əlavə edilən duz və suyun miqdarı aşağıdakı cədvəllərdə verilmişdir. Burda belə bir şeydir. 3 Üç, məsəl üçün 16 bərabərdir x böl 18 bərabərdir 24 böl y və ya tənasıb da qura bilərsiz 3-ə x tutaq ki 16-ya 48 və buradan asanlıqla yəni belə də görə bilərsiniz ki 16 3 dəfə artıb 48 olubsa, əlbəttə ki, 3 də 3 dəfə artıb 9 olacaq. Digər tərəfdən 3-ə 24 və 16-ya y tənasübünü qursaz, burada da y 3-ə 24-ə artıbsa, 8 dəfə, deməli 16 də 8 dəfə artıb 148 olub. Bizdən də x+y-ni istəyir, o da deyir 137 C variantı. 5-ci tapşırıq. Bəli, belə bir ə, şəkildir, çəkməyə çalışın. daha doğrusu həndəsənin əsas anlayışları bölməsindən gəlməlidir. Sonra gəlməlidir bu sınaq. Elə ondan qabaq o mövzunun bütün tapşırıqlarını izah etmişəm. Yəni bax bu həndəsənin əsas anlayışları bölməsinin bütün tapşırıqlarını izah etmişəm. Buyuruq izləyə bilərsiniz. Burda necədir vəziyyət? Baxınlar paralleldir indi burada bir az şəkil səliqəsiz alınsa da bunlar paralleldir. Və demək ki, uyğun bucaqlara görə bu da 75-dir. Və üçbucağın xassəsinə görə üçbucağın daxilindəki iki bucaq, məsələn, bura alfa bura 40 bərabər olur. Onlara qonşu olmayan xarici bucağa, yəni 75-ə. On da alfa olur 35. A variantı 6-cı suala baxaq. Eee, deməli, bəli, belə misallarda biz qonu yaxşı olar ki, alt-alta yazaq. Bax, belə bu şəkildə yazaq. Və əlbəttə ki, burada məsəl üçün 1 1 1 2 olduqda burada deyim ki, C3-dürdə. 1 1 1 2 olduqda 3. Onda burada da həmən ədədləri, rəqəmləri götürmək lazımdır. O da olur 3. Deməli, c nə olur? 3. Səndən a + b + 2c-ni istəyir. 1 + 2 + c3 idi də, şey 6. Cavab elədi 9. 6 da D. 7. Çoxluqlar verilib. Deməli, bir birləşməsini, bir də kəsişməsinin yəni rəqəmlərlə elementləri sayını. Çünki n istəyirsəsən ondan bax. Birləşdirəndə 1 2 3 4 sonra 5 6 7. Yəni hamısını birləşdirirsən, təkrarları saymırsan. Amma kəsişdirəndə isə 1, deməli 2 ikisində də olanlar götürürükdə o da 2-dir. Cəmi elədik 9 y də c. 8 kimiisini dedim bayaq özünüz hesablayın və burada cavab a alınır. Hesablayıb özünüzü yoxlaya bilərsiz. Sonra biz baxaq 9-a. Deməli burada asant 1 yoldan sığədəcək. 40%-nin 20% zərlə, yəni 40-ın 100%-də 80-ini üçinə gələcək. Yerdə 60-ı qalır axı. 60-ın da 100%-də 130-unu. Çünki 30% gəlir deyir. Və bu ümummülükdə indi sıfırları siləcək, alınacaq 110. Düzdürmü? İndi əvvəl ümiyyətlə hər bir şeyin əvvəli 100%dirsə, Sonraçı dəyişiklik 110 faizə keçibsə, nə qədər dəyişiklik olub? Əlbəttə ki, 10%. A variantı. Sonra baxaq 10 nömrəli çalışmaya. Bu üç tərəfləri perpendikulyar olan iki bucağın birinin tən böləni digərinin tər tərəfi ilə 40 dərəcəli bucaq altında kəsir. Cəmi 180 dərəcə olan bu bucaqlardan böyüyünü tapın. 10 nömrəli, deməli, uzun tərəfləri perpendikulyar olsun. Baxın, bunu belə düşey kimi də çəkmək olar. Yəni baxın laşın. Görüsünüzmü? Bax belə. Və bunun tənböləni gəlir bunun tərəfi ilə 40 dərəcəli bucaq alınır. Onda burdakı üçbucağa görə bura olur 50. Bu da tənbölənik də axı, bu da oldu ədədi. Onda bucaq nə oldu? 100. Elə böyük bucaq 100. Çünki o biri bucaq mütləq ti bucaq olacaq. Burda e, deməli 7a + b ^ 5 tək, 3b + 5 ^ 3 isə cütədə. Belə yanaşmada birinci bu mötərzədən yanaşmaq lazımdır ki, bunun cüt olması üçün mən B-yə hansı ədəd qoyum? Və burada B-yə 2 ədədi yoxlasanız, bəstdir bir-biri 1 bir, 2-ni, yəni bir tək, bir cüt. Bir qoyanda 3 x 4 + 5 = 8 eləyir, cüt alınır. Deməli B-yə 1 götürdük. Həmen o B-ni gətirib birinci mötərzə yerinə qoymaq lazımdır ki, Amma bu dəfədə A-ya elə bir şey fikirləşmək lazımdır ki, bu dəfə tək olsun. B-nin də 1 olduğunu nəzərə alıram. Yenə A-ya da bir dəfə 1, bir, bir dəfə 2 qoyub yoxlayıram. 1 qoyanda 7 üstə 7 x 1 + 1 8 eləyir, cüt eləyir. Amma mənə tək lazımdır. Deməli A-ya 2 yazacam. Və A-ya 2, B-yə 1 yazmaqla bəndləri yoxlaya-yoxlaya Hansı cavabda cüt alınacaq, onu tapacağıq. Burda da E variantı eləyir, gəlin baxaq. Deməli, doğrudan da 2 * 1 + 2 eləyir 4, yəni cüt. Onun olduğu E variantı. Qran temsiliyə. Bəli. 12-yə baxaq. Burada da çoxluqlar bölməsini izah eləyəndə mən demişdim ki, onların bir gözəl yolu var ki, dairələrlə dairələrdən istifadə etmək. E İllər dairələrindən istifadə etmək. A, B. Deməli A-dan B-ni çıxanda 60 alınır. Yəni bura 60dır. B-dən A-nı çıxanda yox, daha dursun. E, A-dan B-ni çıxmaqla B-dən A-nı çıxmağın cəmi 60dır. Bura x olsun, bura y olsun. x + y 60dır. Bunların e, birləşməsi də kəsişməsinin 5 mislidir. Kəsişməsinin 5 mislidir. Eee, indi baxaq. Görək necə eləyə bilərik. Tutaq ki, beləlikdə tutaq ki, bura da bir z olsun onda birləşməsi olacaq 5z. Birləşmə necə alınır? Bunların cəmi alınır da birləşmələ, düzdürmü? Və bizdə bu x ilə y-nin cəmi hazır 60 verililikdə. Belə çıxır ki 60 + z = 5z-ə. Burdan da z keçsə bu tərəfə 4z = 60. z = 15 almış oluruq. z-i də biz bunların kəsişməsi dəvələtmişdir. Bunda oldu nə? B var idi. 13 Aşağıdakı kəsrlərdən hansını sonlu onluq kəsr şəklində göstərmək olar? Olmaz, daha doğrusu, burada biz yadımıza salaq məxrəzlərə baxırıq. Məxrəzlərimizin sadə vuruqları yalnız 2-lərdən, 5-lərdən və 2-5 hasilindən ibarət deyilsə, 2-dən, 5-dən başqa Məsəl üç variant var, 7 var, nə bilim 11 var, 13 var və s. sadə vuruqlar varsa, onda onu sonlu onluq kəsr şəklində göstərmək olmaz. Burada da ona görə cavab C variantı seçilir, çünki doğrudan da 6-nın sadə vuruqları içərisində 3 var, o da sonlu şəkildə yazıla bilmir. 14. Düşərgədə 80 şagirddə 15 günə çatacaq ərzaq var. Deməli 80 şagirdə 15 gün çatacaq. Şagirdlərin 20-si 20-si gedir. Yerdə qalır 60 şagird. Ağar şagird azalırsa onda belə deyim, ərzaq ehtiyatı daha çox müddətə gedə bilərdi. Yəni daha az insan istifadə edəcəyik. Ona görə uzun müddət gedə bilər. Burdan da x, yəni burada biz e tərs nisbətli sıllıqdan istifadə edəcəyik. İndi gəlin baxaq. 80 eee 80-dən 15-ə düşübsə, 80-dən 15-ə düşübsə bir də 60-dan x-a düşür. Onun üçün 60x = 80 * 15 yazacağıq. Eee deməli 60-la 15 ixtisar gedir, burada qalır 4. 80-lə də 4 ixtisar gedir, burada qalır 20. Görürsünüz, daha çox günə çatmış olur. 14-də cavab 20 15. Düz xətt üzərində 10 nöqtə qeyd olunur. Düz xətt üzərində alınan parçaların sayı. Parça sayı necə idi? 10 - 9 / 2 = 1 vahid az. Yəni 45. 45 nədir? Bir dəyə düz xəzənənə aparsalarım. Saatdə 45 340-dır. 16 Bəli, belə bir çoxluq verilib və bizdən bunların birləşməsini istəyir. Birləşmə dediyimiz kimi iki çoxluğu da birləşdiririk. Kiçi çoxluğun elementlərindən təşkil olunur. 1 2 3 4 5 D-ni götürməyəcəyik çünki təkrar olacaq. Deməli B-nin içindən D-ni götürməyəcəyik. Sonra F-i götürəcəyik, o olacaq 6, E-ni götürməyəcəyik, K-nı götürəcəyik, olacaq 7. Yəni cavab 7. 17-nin 3/2 hissəsi 36 olan ədəd. 36-nı vururuq 2/3-ə. 18 * 3 edir 54. 16-da 17 idi. 54. Sonra 18 ədədin 1 tam 1/4 hissəsi neçə faizdir? 1/4. 1 tam 1/4-ü 1/4 kimi yazsaq, neçə faizə çevirmək üçün 100-ə vurmaq lazımdır? 25/5, 125 faizdir. Bəli, burada da 19 nömrəli çalışma Hmm, deməli bu hissəni özünüz həll eləyib 15də 100-ə vuracaqsınız və cavabımız 32 alınacaq. Özünüzü sınayarsınız. Göründüz elədinizmi? Çünki mən dediyim kimi o hesablamalara vaxtımı sərf eləyə bilmərəm. Onda videonun sürəsi çox olur. 20-yə baxaq. ABC natural ədədləri üçün, deməli A/B, B/C verliyib. Belə olan halda Biz bilirsiniz ki, məsələn mən çox vaxt k-lardan istifadə edirəm. Bu bir çox şagirdə də rahat gəlir. Yəni a olaraq 2k, b olaraq 3k götürəcəyik. Bax, elə yaza da bilərsiz. Burda b olaraq 2k, d olaraq 3k götürürük. Amma burada bir şeye diqqət eləyin həmişə. Fikir verin, b burada 3k-dır, amma b burada 2k. -dır. Biz e, belə olan halda onların əkobunu tapırıq 6k. Yəni burdakı b-ni 6k-ya çevirəndə axı onun sürəti də dəyişir. Biz onu 2-yə vurduqsa sürəti də dəyişir olur 4k. Demək ki a 4k, b 6k. Sonra geldik burda. Burda da a-nı 6k-ya çevirmək üçün 3-ə vurduq axı. Onda məxrəci də 3-ə vururuq. c olur 9k. Və bizə deyir ki, C ədədi A + B ədədindən nisbət faiz azdır. Belə olanda C-ni bölürük A + B-yə. C olur 9k, A olur 4k, B olur 6k. Yəni 9/10k. K-lar getdi, ümiyyətlə Bunu da faizə çevirəndə olur 90%. Faiz. Düzdür? Amma amma bir şey, neçə faiz azdır? Mütləq belə hallarda neçə faiz azdır, neçə faiz çoxdur. Bunu alandan sonra mütləq 100% ilə fərqinə bax ki, orada nə qədər az çox olduğunu tapa biləsən. 20 də oldu. O. 21 ABC natural ədədləri üçün yox, 21. Uzunluğu 72 sm olan AB parçasının daxilində x rəngi dəyişək. Deməli AB, düzdür? Bütün uzunluq 72-dir. Bunun daxilində C və D nöqtələri qeyd olun. Və AC CD DB, yəni bura 2x və ya 2k, CD 3k-ya uyğundur, DB isə 4k-ya uyğundur. AB parçasının AB parçasını bölündüyü birinci və üçüncü hissələrin ortaları. Əvvəlcə biz qumları toplayaq. Bu bizə verməlidir 72. Burdan da 5 9k bərabərdir 72k bərabərdir 8. Deməli birinci parta, parça oldu 16, ikincisi oldu 24, üçüncüsi oldu 32. İndi mənə deyir ki, mənə deyir ki, birinci və üçüncüləri yarıb. Birincini yarıb böldüm. Onda bura eləyir 8. 3-cünü də yarıb böldüm. Onda bura eləyir 16, düzdür? İndi mənə eee bunların arasında bu sarı ilə çəkdiyim sərhədlərin arasında qalan parçaların cəmi lazımdır. 8 24 16. 24 ilə 16 eləyir 30, o da eləyir 40 və 8-i də üstə gələndə 48. Sonra Baxaq. Deməli 22. 32a ədədinin 9-a qalıqsız bölündüyünü bilərək bu ədədin natural bölənlərinin sayını tap. Deməli a burda nəçi ola bilər? 9-a bölmə əlamətinə görə bunların cəmi 9-a bölünməlidir. 3 + 25, deməli a-ya 4 qoymaq lazımdır. Düzdürmü? Sənin ədədin 324 eləyir. Natural bölürlərinin sayını tapmaq üçün sadə vuruqlarını ayırırıq. 1 6 2 81 27 9 3 üsə 1. Natural bölürlərinin sayı necə tapılırdı? 2-lər saydın neçə dənədir? 2 dənədir bir artıq götür, üç götür. Üçləri saydın 4 dənədir, sən 5 dənə götür. Hələ -hə bir artıq götür. Cavab 15. Yəni natural bölənlərin sayı 15. 20, 3-ə baxırıq. a - b 3-dür və bizdən də bu ifadəni soruşur. Belə bir hal görən kimi biz nə edirdik? Mərtəbə vahidlərinin cəmi şəklində yazırdıq. Birinci ifadədə a yüzlük 100 Yüz, yüzlük mərtəbəsini bildirdiyinə görə 100-ə vurulur, olar 100a. İkincidə isə onluğu bildirir. Deməli 100a-dan 10-u çıxacam. Qalacaq 90a. 2. Sonra qaydırıq b-lərini. B, Qa B birinci də onluğu bildirir, ikincidə yüzlüyü bildirir. Çıxanda olacaq çıx, -90b. C-lər isə bir-birini sıfıra aparacaq. Onu da bölüblər 9-a. İndi görək nə alınır. Hər birini 9-a bölsək qalır 10a - 10b = bizə şərtdə a - b-ni 3 veriblər. Deməli biz də bunun hər birini 10-a vurmuşuqsa, 3-ü də 10-a vurub 30 tapmalıyıq. Buldu 30. 24, 25-ə baxaq. Deməli, burada da dairələrdən çox güman ki, istifadə edəcəyik. A dairəsi, B dairəsi. A-nın özü 13-dür, B-nin özü 7-dir. Və deyir ki, birləşmə kəsişməsinin 3 katıdır. Kəsişmə olsun x, birləşmə onda olacaq 3x. Və burada belə bir şey var. A-nın özü 13-dürsə bu hissəsi olur 13 - x B-nin özü 7dirsə bu hissəsi olur 7-x. Yəni ortanı çıxıram, da. Və bunların üçünün də cəmi mənə verəcək birləşməni. Xstarlarımız gedir. Bu eləyir 20. Bu x da bura keçir. 4x = 20. x = 5. X 5dirsə onda bura olur 8, bura olur 2. Bizdən də məhz bunların fərqini istəyir. 6. Belə. Gə 25-ə baxaq. 5 santim uzunluğundakı parça 3, 5, 6 hədləkləri ilə tərs nisbətli hissələrə ayrılır. Yaddınızda saxlayın, belə bir şey görəndə kimi bunların tərslərini götürün. Bunlarla düz nisbətli hissələrə ayrılmış olmalıdır və alınan parçalardan ən kiçiyi ilə ən böyüyünün uzunluqları cəmi 150-dir. Bunların da yanında k atırıq da biz həmişə. Ən kiçiyi 1/6-dır, 1/6k, ən böyüyü 1/3k-dır. Cəmi deyir 150 olsun. Ümumiyyətlə biz bunu ortaq məxrəc 6-ya gətirib birbaşa 6-ya vuraq. Onda k + 2k = 150-ni də 6-ya vuraanda 900 elir də. Və 3k = 900, k = 300. Taq. Birinci A-nı tap. A həmən bu kəsirlərin cəmidir. Yüzdürümü bax belə k-larla hasillə. Deməli bunu 300-ə vurduq. k 300 da axı. Bu elədi 100. Bunu 300-ə vuranda bu eləyəcək 60. Bu k-nın yerinə 300 yazanda bu eləyəcək 50. Cavab 210. Əla uşaqlar, bundan sonraki videolarda isə növbəti mövzular olacaq, qaçırmayın.